korrupsiya və rüşvətxorluq məsələsinə birbaşa Azərbaycan dövlət hakimiyyəti barışmaz mövqe və münasibət sərgiləyir. Mən gülməməliyəm, xahiş edirəm. Elə şeylər deməyiz ki, mənə gülmək tutsun. Çox xahiş edirəm sizdə. Axı, yaxşı, son, bax, gəlin belə, son iki il ərzində hansı bir ciddi korrupsiya faktı olubmu? Bəli. İlham Əliyevin 700 milyonluq Londonda mülki. İlham Əliyev bugün həbsdə olmalıdır. Onun haqqında həbs qəti imkan tədbiri verməlidir. Yo. Gecə saatında, bazar günü. Bu təcili, çünki o talamaqda davam edir. Yox, bilirsiniz, Seyir Xanım, yox. Siz məsələyə fərqli yanaşmalısınız. Mən çox istərdim ki, Seyir Xanım, mən sizə yenə deyirəm, böyük hörmətim var əmkar kimi. Mən istərdim ki, siz bir balaca İlham Əliyevə fərqli baxış bucağı, yəni baxış bucağı seçəsiniz. Çünki doğrudan o böyük şəxsiyyətdir, tarixi şəxsiyyətdir. Və gəlin razılaşaq ki... Böyükdür, amma böyük korrupsiyonerdir, bəli.